Soğan 3 manat olanda o 50 qəpiklik soğanlar. Biz necə dolanacağa bak. Yaşayışdım bu. Bahalıqdır, köməkdarı fermerlər bir şey eləmirlər. Onu Rusda öldürmür, biz eləmirlər öldürür. Bazar açılmamışan qabaq mı, bahasılıq edir yoksa indi mi? Eyni şeydir. Bazar açılmamışan qabaq da gene həmən qiymət alırdı, kartovuz adı. İndi də gene həmən qiymətdir. Mamekdən istifadə edirlər, fabrik istifadə edirlər. Çok bahalıqdır. Qaxın qazancı yoxdur, bahalıq da baş alıb gedir. Və əsas gəlirləriniz nədəndir? Əsas gəlirim şey çox. Öyüdə pensiyanıyıram. Pensiyayla dolanıyıram, o havada belə.